Mən Həsən Nəriman Fərizoğlu, Ordubad rayon Üsün Şəhətan Orta Məktəbinin məzunuyam. 2018-ci ildə 2 tədris ili müddətində region tədris mərkəzinin müdavimi olmuşam. Bu kursun müəllimlərinin köməyi ilə buraxılış imtihanında 280.7, qəbul imtihanında 390.9 bal olmaqla ümumilikdə 4-cü qrup üzrə 671.6 bal toplamışam. Topladığım balla Muxtar Respublika ikincisi, seçdiyim 4-cü qrup üzrə isə Muxtar Respublika birincisi olmuşam. Bu nəticəmə görə müəllimlərimə təşəkkürü, özümə bir borc bilirəm. Hörmətli müəllimlər, sadəcə indiki nəticəmə görə deyil, gələcək fəaliyyətimdə də sizin sevimli və həmişə fəxr edəcəyiniz şagirdiniz olaraq qalacağım. Əziz müdavimlər, əgər seçim etmək istəyirsinizsə, region tədris mərkəzi sizin üçün ən ideal seçimdir. Sizə tövsiyəm bu olardı ki, öyrətməyi sevənləri seçin.